bütün tələbələr haqqında bəzi xoşa gəlməz sözlər deyir. Yəni necə? Yəni sizi şəxsən tanımır. Mən məsələn sizin bir qardaş var, gedək qardaşın dərsindən. Yəni deyir ki, məsələn o Adil müəllim mənhəzindədirsə, tanımadan təkfir edir. Bəli. Təkfirlər bəzi məsələlərdə həddi aşır. Qardaşın sağ olsun bəzi nəsihət. Burada da özlər. Yəni, misal üçün, əgər bir nəfər deyirsə ki, filan, yəni insanın mənhəci nəyə görə bilinir? Nə ilə bilinir? İnsanın mənhəci... Deyir, onlar tağutu inkar eləmirlər. Onlar tağutu inkar... Yox, yəni onlar tağutu inkar eləmirlər sözü batil sözdür. Nəyə görə batil sözdür? Çünki kimdir ki tağutu inkar eləmir? Birisi bax ki, o tağut nədir? Gəl baxaq görə sələflər tağuta nə deyiblər? Tağut, bilsən, bu məsələ necədir? Bəzən bizim həmin qardaşlar görsən, kimlərdənsə təsirlənirlər və bilmirlər tağut nə deməkdir. Bir dənə eşitdirlər ki, tağut Allahın hökmü verməyən. Və qardaş, tək tağut o deyil. Bu tağutun ən axırıncı qismindir. Ən axırıncı qismi. Hətta o qismi də məsləhətə görə salıblar ora. Yoxsa belə götürən heç o da girmir ora. Misal üçün, tağut nədir? Hər İtaətdə və ibadətdə həddi aşan şey nədir? Tağutdur. Yəni, sən kiməsə ibadətdə, itaətdə həddi aşırsansa, o nədir? Tağutdur. Və yaxud da sənin özünü tağutluq eləyirsən. Yəni, həddi tağut sözü tuğyan sözündəndir. Ən böyük tağut nədir? Şeytandır. Yəni, bir dənə şərt var ki, o ibadət olunan tağut olur, əgər o razı qalarsa. Məsələn, İsa aleyhissalam ibadət edirlər, amma razı deyil İsa aleyhissalam. Və tağut deyil. Və deyir, tağutu inkar eləmir, yəni hakimiyyəti qəsd edirlər. Və qardaş, hakimiyyət, yəni sən hələ tağut deyirsən, hələ bunu ispat elə. İspat elə ki, hakimiyyət tağutdur. Hakimiyyət, əlhəmdə, özünü İslama nisbət eləyir. İslamı əməllər eləyir. Müsəlmanların yığışması, müsəlmanların dəvətinə, əlhəmdülillə, bildiyi halda, yəni onlara şərait yaradır. Məhcidlər açıq, ibadətlərə hər məhcidlərin imamlarını təyin eləyir. Ümrəyə gedir, namaz qılır orada, səcdə edir Allahın evində, Kəbənin içinə girib dua eləyir. Bundan sonra sən insanı təkfir eləyəcəksən, qardaş. Bundan böyük zülüm hardadır? Ha? Yaxşı, deyə bilərsən ki, Allahın hökmünə qeyri hökm verir. Allah Taala Quranda deyir ki, وَمَنْ لَمْ يَحْكُمْ بِمَا أَنْزَلَ اللَّهُ فَأُولَٰئِكَ هُمُ الْكَافِرُونَ Allahın hökmü hökm verməyənlər, onlar kafirlərdir. Biz deyirik ki, bu ayəni bizə boyaq Əhl-i Sünnənin mizələrindən danışdıq. Əhl-i Sünnənin vəsflərindən. Əhl-i Sünnənin vəsflərindən biri, ayələrin təfsirlərini hara qaytarmaqdır? Sələflərə qaytarmaqdır. Sələflər necə başa düşürdülər? İbn Abbas, İbn Məsuddan təfsir gəlib ki, bu ayə haqqında kufrun duna kufr. Yəni, bu böyük küfür deyil. İnsanı dindən çıxaran küfür deyil. Kiçik küfürdür. Nə vaxt böyük olur? Əgər halal görərsə, əgər o hakim deyərsə ki, Allahın, Quranın qanunlarından bu qanunlar daha yaxşıdır. Və mən bu qanunları halal görürəm. Hökm verirəm. Onda kafir olur insan. Hətta həmin məsələlərdə belə hüccət lazımdır. Hüccətsiz təkfir edənlər xavariclər, təkfirçilərdir. Yaxşı, Əhl-i Sünnə ilə təkfirçilərin fərqi nədir onda? Əhl-i Sünnə qaydalar qoyub təkfirdə. Və həmçinin ayədə bax, Əl-Kəfirun sözü əliflamlə gəlir. Yəni, küfr edənlər. Yəni, orada kəfir ismi fail. İsmi fail əliflamlə gələrsə, onda olur Əl-ləzi kəfara. Və yaxud da kullu mən kəfara. Hər küfür edən. Hər küfür edən böyük küfür etmir ki. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim öz yoldaşına arxadan yaxınlaşarsa, Muhammədə nazil olmuşa küfür etmişdir. Bu böyük küfürdür, yoxsa kiçik küfür? İttifaqla kiçik küfürdür. Yəni, üzr istəyəm, yəni böyüklərdən də. Yəni, yoldaşına arxadan yaxınlaşan insan dindən çıxan küfür eləmir ki, qardaş. Kahinə gedərsən. Və həmçinin bir kəs kahinə gedərsə küfür etmişdir Muhammədə nazil olan. Burada da alimlər deyirlər ki, kiçik küfür olar, böyük küfür ola bilər. Və həmçin belə ləfizlər deyir, məndən sonra kafir olub bir-birinizin boynunu vurmayın. İnsanı öldürmək böyük küfür deyil ki. Allah təala bağışlayır. Necə ki, ayədə gəlib ki, فَمَنْ عُفِيَ لَهُ مِنْ أَخِيهِ شَيْءٌ فَاتِّبَعُمْ بِالْمَعْرُوفِ وَأَدَاءٌ اِلَيْهِ بِإِحْسَنٍ Kim öz qardaşına bağışlayarsa, yəni qatil qardaşına. Allah təala mömini öldürənə qardaş dedi. Deməli, adam öldürmək nədir? Böyük küfür deyil, kiçik küfürdür. Və küfürün növləri var. Böyük küfür, kiçik küfür. Burada sahabə deyib ki, buradakı küfür kiçik küfürdür. Sən nə olub ki, sən deyirsən, yox, ey, böyük küfür. Sahabə deyir bunu, qardaş. Götür, təslim ol, yəni, salamat ol da.
Necə ki onlar ələm idi, ən elimli idilər, əhkəm idi, ən hikmətli idilər, əsləm, ən salamat idilər. Onlar sənə deyir ki, burada küfür kiçik küfürdür. Və həmçinin bax, Qur'anı Qur'anla təfsir eləsək, ondan sonraki ayələrə bax, hədir. O məllə məhkum bimə ənzəllə fə uləyəkə humu zalimun. Kim Allahın indirdiyinə hüküm verməsi onlar kimlərdir? Zalimlar. Ondan sonraki ayə nə deyir? Fasiqlər. Ayəni ayə ilə təfsir eləsən, bu qədər dəlillərdən sonra sən yenə razı düşmürsən, yəni yaxşı tağutdur. Deməli, sənin nəfsin onu istəyir. Sənin nəfsin ona qarşıdır. Ona görə bax, bir dənə mizə deyəcəm. Əhl-i sünnə və cəmanın. Qədimdən bəri. Əgər bax, yəni, qədim sələfi alimlər deyərdilər. Yəni, adı ilə yadımdan çıxıb, lələkəy rəvayət eləyir onlardan. Deyir ki, yəni, Şah Usul-i Ətiqad Əhl-i sünnə və cəmanın kitabında. Deyir ki, kim əgər hakimə buğd eləyərsə, bil ki, o bidət əhlidir. Bu, Əhl-i sünnədə olan nədir? Bir meyardır, usuldur. Hakimə qarşı buğd eləyən insan, hakimə qarşı pis danışan insan bil ki, bidət əhlidir. Ona görə İmam Əhməd rahimallah deyir ki, kimi ki görsən hakimə qarşı pis danışır, bil ki, bidət əhlidir. Adıma düşdü İmam Əhməd deyib. Kim ki görsən ki, hakimə qarşı xeyirli dua eləyir, bil ki, o sünnə əhlidir. Çünki hətta İmam Əhməd başqa ondan rəvayət ondan sözündə deyir ki, əgər bilsəm ki, bir duam qəbul olacaq, onu hakimə edərəm. Çünki hakimin islahı deyir, bütün insanların islahıdır deyir. Bu qədər hakim haqqında qəbləri təmiz olub. Zurruq Məliki Rahimullah deyir ki, əgər kim hakimə tən eləyərsə, dünyasını itirər, dinində fitnəyə düşər. Subhanallah. Bu qədər sələflərdən şeylər gəlib. Özü hakimə qarşı ehtiyatda var. Xüsusən bilirsən ki, hakim barədə problemi olanlar kimlər olub? Xavaricilər. O vaxtı Abdullah ibn Amr ibn Asa gəlib deyirlər ki, İraqda bir toplum çıxıb. Onlar hakimə qarşı, hakimi zəlalətdə ittiham edirlər, hakimə qarşı danışırlar. Deyir ki, ulaikə şirarul xalqə indallah. Deyir ki, onlar deyir, Allah qatında ən şər məxluqlardır. Bax, sahabə deyir, hakimə qarşı pis danışan. Və sən deyərsən ki, o vaxtın hakimləri başqadır, bu vaxtın hakimləri. O vaxtı hakimlərində də olan problemlərə görə deyib Allah Rəsulü sallallahu əleyhi və səlləm. Həmçinin Allah Rəsulunun bax, hədislərinə bax, nə deyir hakimlər haqqında? Deyir ki, sətəlqav bədi əsara. Məndən sonra deyir, əsara ilə qarşılaşacaqsınız. Deyir, ya Rəsul, əsara nədir? Deyir ki, umurun tunkirunəhə. Deyir ki, elə işlərdir ki, onları siz inkar edəcəksiniz. Yəni, onlarla heç razı düşməyəcəksiniz. İndi onlar Allahın hökmü mü, qardaş? Təbii ki, həmin hakimlər də Allahın hökmü verməyib. Allahın hökmü bilirsən nədir, qardaş? Bütün dini məsələlərdə şəriətə müvafiq olmaq Allahın hökmüdür. Hər hansısa bir məsələdə şəriətə müvafiq olmasan Allahın hökmü vermədin. Çünki hökm nədir? Əhkamlar şəriətin xitabıdır. Şəriətin xitabı tək hakimlərə aid deyil ki, qardaş. Şəriətin xitabı hamımıza aiddir. Sən bilirsən ki, bir dənə hakimlər də o şeydən məsul olanlar. Yox, biz də məsuluq ondan. Biz də Allahın hökmü verməliyik. Sən heç özünə tətbiq elə birinci onu. Birinci kafir özün olacaqsan. Əgər o həmin etiqaddasansa. Sən hakimlər niyə tətbiq edirsən ki? Hökm şəriətin xitabıdır. İstəyir tələb cəhətdən, istəyir seçim cəhətdən olsun. İstəyir də qoyuluş cəhətdən olsun. Misal üçün nə deməkdir? Əmirlər, qadağalar şəriətin xitabıdır. Allahın bir şey halal eləməsi şəriətin xitabıdır. Və həmçinin namazın səbəbi, namazın mənisi, namazın şərtləri şəriətin xitabıdır. Bunlar hamısı hökmlərdir. Sən bax, nə vaxt ki namazı vaxtında qılmadın, Allahın hökmü vermədin. Onda mən də deyim ki sənə, O mən ləm yəxkum bimə ənzəlallah fə uləyikə humur kəfir. Sən kafirsən Allahın bu ayəsinə görə, sənin tətbiqivə görə. Niyə sən tək hakimə nisbət edirsən ona? Aydın mı? Allah bir daha doğrusu. Allah razı olsun. Mən sual verim. Axırın, axırın can. Orada ki, adi şəhər Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, məhkəmə əlinə qiyamətə qədər salamat olacaq. Bəli. O nətər o başa çıxar? İndi deyir ki, məsələn, orada müsəlman ölkəsi, müsəlman diyarıdır. Yəni, onlar birbaşa hədisə qarşı çıxanlar. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Məkkədən sonra hicrət yoxdur. Yəni Məkkə heç vaxt üzr istəmir. Yəni Məkkə fəthindən sonra, yəni fəthdən sonra hicrət yoxdur. Yəni fəthdən sonra hicrət yox nə deməkdir? Məkkə heç vaxt küfrə qayıtmayacaq. Amma birləri çıxıb deyir ki, Abu Hanzala kimiləri deyir ki, yox. Məkkə küfr diyarıdır. Allah Rəsulunun hədisini mi götürək, yoxsa bu insanın dediyini mi? Hansını götürək? Ha? Allah Rəsulun hədisini götürürəm. Nə edirəm ki bunu? Emosiyayla danışan adam nə edirəm mən? Şəriət emosiyalarla deyil. Allah Rəsulun birbaşa hədisində qarşı çıxıb. Bu hədisi deyəndə bəziləri deyir,
başka şey. Zaman məkan, məsul. Nə zaman məkan? Ama açıq-aşkar Allah Resulü deyir ki, hədisdə, Məkkə heç vaxt küfrə qayıtmayacaq. Sübut elə, nə vaxtsa Məkkə küfrə qayıdı. Elhamdülillah, Məkkə həmişə Allah Resulü sallallahu aleyhi ve sellem fəth eləyəndən sonra həmişə İslam üzərindədir. Və xavaricilər, bəli, deyirlər ki, Məkkə küfr diyarıdır. Bəli. Çünki onların sözündə alim də yoxdur. Sanki sabah qiyamətdir. İslam da yoxdur. Bayaq müəllim deyən kimi, misal üçün, bu ayələrdə tətbiqat yoxdur. Cümə qılmayaq, alimlərdən soruşmayaq. Quran ləğv olunub hamısı. Eyni Rafizə qidəsi. Sahabiləri ləğv edirlər ki, bütün din ləğv olunsun deyə. Bunlar da alimləri ləğv edirlər ki, insanlar heç kimdən soruşmasın. Dallu və adallu. Özləri də azdırsınlar, onlar da azdırsınlar. Allah bilir.